əsgərlik 29-cu tur günü son qarşılaşması Hökuməli komandası ilə Forza Baku komandası üzə gəlir. Hər iki komanda sarı heyəti ilə tanışmış olsaq. Hökuməli komandasına qapıdan Nurlan, ondan ön hissədə Şəryar, komandanın kapitanı Cəmal Nasir, Rəşad və daha çox hücumda oynayacaq oyuncu Nail. Digər tərəfdə Forza Baku komandasında bu da Adili görürəm, ondan ön hissədə komandanın kapitanı Akşin, daha sonra Kübər Məhəmməd, Taliyə və İllar Məhəmmədi istiqamətində bir ötürmə bu saxlaya bilmədi meydanda yanxətdən Hökuməli komandası da bərəkətliyi qazandıracaq Nasir Şəriyar Rəşad Arapası istəyi Tapdan sürətlidir bu epizoda Şeyin Əkbər Əkbərin qüvvətli zərbəsi Qafiyyəciləri keçmədi Tali İlor Arapası istəyi keçmədi Rəşad Nail Qaliyyətə qaldı top Əkbər İllar Rəqibini zərbəsi dirəyə tuş gəldi Şəriyərə deyən top cümsən zərbə olacaq Başla zərbə Məhəmməddə Nasirə deyən top meydanı tərk edir Qaliyyətə ötürməsi Nasir qarşıladı Qısa Cəmal uzaqlaşılırdı Əkbər Zərbə mövqə yaxtar Əkbərin zərbəsi Nurlan Nasir Kapitan Cəmal Şad Cəmal Kapitan qarşı-qarşıya Cəmalın zərbəsi topçu öldən yantorları sirkələdi Toxunuş da var idi Dildən künsən zərbə olacaq Akşinlə daha bir müdaxilə İllar Məhəmməd Bir dəqiq bir Zərbə Asının başla zərbəsi alamadı Kənan Ha Kənan Silmək üçün menecerimdən danış Rəşad Arapası Aldi gördər istiqamətlənmişdi Əkbər Rəşad Top. Hələ deymişdi Forza Baku komandasında Zərbə zərbəsi olacaq Kapitan Cəmal Zərbə adil dəf etdi Cəmalın geriyə ötürmə Nurla
Samal. Geçir rəqibini. Samal ötürmə Nasir. Bir tuş gəldi sərbə. Forza Baku komandasına yana oldu Akşi. Sərbə indirə biləcəkmi? Nurlanda qaldı top. Alin ötürməsi Elnur. Əhməd. Akşin akrobat. Akrobatik bir zərbə indirmə. Cəhət uğursuz alanda. Şunu ötürmesi Elnur. Onun zərbəsi Nurlan. Tale. Abasay İsəyi keçmədi. Nasir ötürdü bu. Oxudu daha doğrusu bu ötürməni. Əkbərin zərbəsi yaxın köncə Nurlan dəf etdi. Orada oyuncu dəyişikliyi baş tutub. Hökum Əli komandasına kapitan Camalın yerinə. Sena meydanda da. Yorulmuş keç xəbəriniz var. Sizi təmizliyoruz. Ver. Nasir ayak koydu. Şey. Kale. Zərbə uğursuz alanda var da bir dəqiqə də taymaut, taymaut götürmə tərəfə Hökuməli komandası olur. Devam edir. Elnur. Tale. Akşi. Kapitanın zərbəsi. Səhifli top kapının üstünə meydana tərk etdi. Arada oyuncu dəyişikliyi Hökum Əli komandasından. Ali yerinə səfər meydanda da. Məhməd Məhmədin gerisində qaldı. Rəşad Səfər Sənana doğru. Sənan Susu alanda zərbəsi. Akşin Elnur kapı qarşısına. Sakin. Qayda pozuntusu qeydə aldı. Bizdə qarşı. Nasir Şəriyar Nurlan Rəşad Yallıq büdürədi. Nurlan zərbə şansı vermədilər. Elnur Nasir Nurlan
Nasirdən. Künsə zərbə. Aliyin ötürməsi və qol. Qol gəlir. Hesab açarlar. Burada bak komandası hesab açar. Hesab 1-0 oldu Forza Bak komandası 1. Hükümeli komandası 0. Burada oyuncu değişikliği boş tutup Forza Bak komandasında kapitan Akşin'in yerine. Vurma meydanda da. Kümer. Kümer. Bana kırayla. Tali. Samal takip edir onu. Samal topu rakibinden aldı. Sefer Sena. Nasir. Camal. Nasir. Camal. Tali takip edir onu. Səfər Şəriyar Nurlar Kalindi to Ovaçsın Maga Solu bağla Maga Ötürmə Zərbə gələcəkmi Arda-arda zərbələr Bu şans əldən verir hükuməli komandası Şəriyar Top etkisi Əkbər İlor Əkbər Uğursuz bir toxunuş Taş düşsün başına Taş Bunun hazır üçünü alsan Yəni nəsə şu oynan ki Səfərin ötürməsi Akşin ayaq qoydu Zərbə Ulan uzaqlaşdırdı Tali Kiretirma Adil Kurba Səfər Nasir Şəriyar Camal Sənana doğru Qoxuna bilmədi Sənana Camal Camal Zərbəsi direyə tuş gəldi Məzələrinizsiz Allah hamı olsun Siz qızacaqlar Əkbər özü niyə iş kimi şeydən Əkbər Səfərdə Baqa, pasla oynamırlar ha. Akşi, belə oyun olmur, pasla oynayın. Qladiyyat olsun, əhrək yarın. Müqtaşı istəyə Allah'ın olsun, dur, siz də səs salacaq. Nasir, Nasir! Nasir, qarşı. Hayda, pozuntusu var idi. Zərbəsi uğursuz alanda
Orada içərdədirlər də. Top keçir Səfər. Həlqa. Cavab. Həlqa. Get götür içərdədir. Həlqa. Həlqa. Səfər. Nasir. Bandırlıq eləmdir. Həlqa. Get içəri içərdədir. Hükbər. Ata. Atayımı neyliysen sen gir. Camal, Səfər. Camalın ötürməsi. Taliyə ayaq qoydu. Ağır. Sudyadan istiyor, sudyadan istiyor. Ağır. Nur. Ötürməyə Akşin. Zərbə gələcəkmi? Oyun çıxarmıyım, ben bu kaçırdım. Vermədilər. Nasir. Yaxşı keçir rəqiblərini. Camal Səfərin doğuduş uğursuz alanda. Ənə bir dənə. Bunların üçün topu girməyir. Küpər. Bunu yaxşı gördü. Gözəl zərbə. Küpər. Gözəl zərbə. Pasverkli top qapın yanına meydan tərk etdi. Qapıdan zərbə. Şəriyar. Səfər. Cəmal. Zərbəsi Adil. Hükbər. Şəriyar. Cəmal. Səfər. Hakim birinci səni bitirdi. Bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisi başlayır. Oyun qaldığı yerdən davam edir. Satınıb ki hesab. 1-0 da. Uzabaq komandası 1-0 hesabı ilə öndədir. Hökməli komandası qarşısında birinci sədə maralı qarşılaşmanın iki səsə şahid olduq. Hər iki komandanın yetərincə şansı var idi, amma qarşılaşmada tək qol var idi. Ala, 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 ala. Gəl, Akçı. Hadi şot bir bir de o da kalktı, bu da kalktı. Nur, tırmı geçmedi. Kurban. Aşağıdan ötürmesi Cemal. Afşin Azeri. Qurban, kapitanla oynadı. Şəriyar, Rəşad. Hökməli komandasının hücum cəhdi, kapitan Cəmal. Top hələ ondadır, zərbə! Direyə tuş gəldi. Rəşad.
qarşısına keçmədi Adil. Sən zərbə olacaq. İtaliya futbol gedir. 1970-ci qrup oyunları 1-0. Zidan da oynamaqda. Salın işlə tərəfindən 5 atmanı. Sən zərbə köbərin zərbəsindən Nurlan dəf etmişdi. Apı qarşısına. Yüksək tərəfdən Günsən zərbə. İlnur. Əkbər. İlnur. Qurban. Halidən pressing var. Törməsini verməyə bacardı. İlnur. Akşin. Əkbər. Akşin. Ona zərbə şansı vermədilər. Nurlan. Cəmal. Nail. Cəmal. Qurban ayaq qoydu. İllar. Akşinə doğru. Nurlan keçid vermədi. Bir künçdən zərbə olacaq. Cəmal. Nailin önü istiqamətində. Dəyv, Adil, Dəyv, başlasın. Ol, ol. Arayış. Tamam, götürməsi digər Nasir. Geri götürmə, Şəriyar. Adil yumruqladı. Elnar. Əhməd. Əkbər. Əhməd zərbəsi Nurlan. Əhməd, Əhməd. Rəşad. Ötürmək istəyir, keçmədi Əkbər. Vətli zərbə Şəriyar cüssəsi ilə zərbənin qarşısını kəsdi. Hökməli komandası Əsasən kontratakda. Çərçivə düşməyə. İstiqamətlənib. Cəmal. Şad. Nail. Cəmal. Nasir. Və Nailə doğru. Burada top ələ keçirdi. Qurba. Elor və gol gəlir. Akrobatik şəkildə topa qapı qarşısına göndərdi. Məhəmməd tamamladı epizoda. 2 yüksəldi. Hesab 2-0 oldu. Cəmal. Cəmalın zərbəsi. Qüsus bir zərbə alındı. Elor, baban ötürməsi, keçmədi. Pas atından canlıya verdi. Elor. Akşam. Akşam Allah qorxuyor. Nasir ayaq qoydu. Akşamın zərbəsi keçmədi. Cəmal. Nail. Cəmal. Hələ doğru ama qursuz alanda Əkbər. Zərbə və qal. Güncü nişan aldı və topu qapıdan keçirdi. Əsəbləşirəm sənin ə. Hesab 3-0 aldı.
Forza Baku komandası 3, Hökümeli komandası 0. Ha, nə istəyə bilərsiniz? Ay, udalar da istədiyiniz yerə yazarsınız. Bu nə Səfər. Nail məsafədən bu qapıyı göndərə bilmədi. Səfər. Şat. Ara pası. Nail adil keçid vermədi. Camal qapı qarşısına. Nasir. Səfər topu saxlaya bilmədi ayağını. Əkbər. Məhəmməd. Oğlan yerində idi. Cəmal. Uzun ötürmə. Nailə doğru. Ötürməsi yüksəkdən alındı Nail üçün. Şat. Tırməsi yanlış alanda. Əkbər. Toxunuş var idi. Köncdən zərbə. Nail topu rəqibindən aldı. Tırmək keçmədi. Akşi. Geriyə qayıtdı. Səhvini düzəldi. Ötürməsi. Uşad. Kibaraya qoymuşdu. Dali. Ötürmək keçmədi. Nasir. Cavab. Hüseyin zərbəyə qapı qarşısını ötürmək keçmədi. Məhəmməd. Ötürmə və qol gəlir. Məhəmməd ötürməsində Tali. Fərq 4-ə yüksəldi. Çamanın zərbəsi adil. Nasir, baş məhci lazımdır. Nail, Səfər. Sena. Səfər. Nail. Səfər zərbəsi adil yerindədir. Bax. Cəmal qarşılada. Cəmal. Ayağından atsa. Kibərin ötürməsi Elnur. Taban ötürməsi. Tali. Elnur. Elnur.
Rüşbərin halindən pressing var. Ayil. Səfər keçir rəqibini, zərbəsi adir. Gəl, özün gəl. Ay, pas vermə. Güvən uzun ötürməsi, Nurlan. Səfər. Camal. Hamla Allah kur qapıya. Nail. Zərbəsində Akşi. Elar, sən Camal var. Sən Camal, topuda oynadı rəqibinə qarşı. Çıxdı çöləyə o. Hadi dur bak. Çalan üzü istemsen ancak. Üzüre gelmiş sen kaka. Çene solu be kasa. Çerme zerbesi olacak. Lor. Zerbe şansı vermediler ana. Sefer. Tamam. Hadi. Ekber. Şuna doğru ötürmə Nurlanda qaldı top. Səfər. Zərbə keçmədi. Şərab. Yaxşı. Gəlmədi. Xavadi. Biləci var 90. Nur. Asir oraya girmişdi. Tale. Məsəl geridə qalanda. Şəriyar. Sənana doğru. İki bir araya girdi. Asir. Səfər. Məhəmməd. Şübərə doğru. Məhəmmədin zərbəsi, Nurlan. Hüseyn zərbə alacaq. Elvar. Camal topu rəqibindən aldı. Sotda isə yerdə kən top Elnurun elinə dəymişdi. Cərmə zərbəsi olacaq. Gol. Asir ötürmə istəyi keçmədi. Baqa, mən elə söz, mən sadəmə nə deyim ki? Yox, baqa, mən deyim ki, çempion. Ya dedi, ya dedi.
Sena zərbəsi adil. Zərbə gəlmədi. Səbirdən aldım. Kübər. Səbirdən aldım. Ay dəmə, dəmə qovursun. Asir Lakşinən Şəriyar Zərbəsi keçmədi Elar Zərbə və qal Hesab 5-0 oldu Cəmal. Gözdən zərbə. Nasib gəldi o da, Nasib. Cəmal tərəfsən bura bax. Cəmal özün gəl, sən öl. Amma Allah qorusun. Sağ keçdi. Gözdən zərbə. Gözdən mənim gəldi. Aşkan gətirir. Keçdi, Cəmal, keçdi. Cəmal. Kübərin ötürməsi istəyəli Akşi Akşi Səfər ayaq qoydu Əkbər Nasir araya girdi, Sena Əkbər araya girdi Akşinin zərbəsi, kapitan zərbəsi və qal Kapitan fərqləndi Sabartaq 6-0 olub Cəmal Hakim qarşılaşmanı bitirdi. Forza Bak komandası 6-0 hesab ilə. Hökməli komandasına qalib gəlirlər. 2 komanda növbəti oyunlarda uğurlar arzu edirik.